Salam Qənimət bəy, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Avropa Parlamentinin Qubat İbadoğluna azadlıq çağırışı nəzərdə tutan və ölkədə demokratik dəyişiklikləri tələbini irəli sürən qətnaməsi böyük bir hadisədir. Bu qətnaməni mən nəyə görə ölkədə köklü demokratik dəyişikliklərə çağırış kimi qiymətləndirdim? İlk növbədə ona görə ki, bu qətnamə əsasən Qubat bəyə deməli, azadlıq çağırışını nəzərdə tutsa da, tək bununla kifayətlənmirdi. Əlbəttə, Qubat İbadoğlu ilə bağlı hər şey var bu qətnamədə. Onun qanunsuz həbs olunması, onun fundamental hüquqlarının pozulması, ona qarşı ittihamların iftira olması və onun qeyd şərtsiz və dərhal azad olunması, o cümlədən müalicəsi ilə bağlı bütün şəraitin yaradılması Avropa parlamentarları tərəfindən tələb olunur. Amma çox düzgün olaraq, Avropa parlamentinin üzvləri başa düşürlər ki, Azərbaycanın artıq problemləri tək Qubat İbadoğlunun həbsi problemi deyil. Azərbaycanda artıq repressiyalar sistematik xarakter alır. Xüsusilə də son bir il, il yarımda yeni bir dalğa başlanıb, daha da dərinləşən, daha da sərtləşən bir repressiya dalğası başlanıb və ona görə də bu qətnamədə məsələyə fundamental yanaşıblar. Xüsusi olaraq vurğulanır ki, Azərbaycanda 200 nəfərdən artıq siyasi məhbus var və onların hamısının qeyd şərtsiz azad olunması Azərbaycan hakimiyyətindən tələb olunur. Xüsusi olaraq qeyd olunur ki, həmin bu 200 nəfərdən artıq siyasi məhbus azad olunmasa, Azərbaycanla hər hansı ciddi bir saziş imzalanmasın. Xüsusi olaraq qətnamədə vurğulanır ki, Azərbaycanda sərbəst toplaşma azadlığı, ifadə azadlığı və digər fundamental azadlıqlar təmin olunmalıdır. Yəni, məsələyə yalnız siyasi məhbus prizmasından da baxılmır. Həm də o nəzərdə tutulur ki, ölkədə ümumiyyətlə azadlıqlar da məhbus edilib. Ona görə də qətnamə fundamentaldır və həmin fundamental hüquq və azadlıqların təmin olunmasını və ölkədə çox vacibdir. Təhlükəsiz, qorxusuz mühitin formalaşması hökumətdən tələb olunur. Və qətnamə nəyə görə əlamətdardır və mən bunu ölkədə ciddi demokratik açılıma çağırış kimi qiymətləndirirəm, həm də ona görə ki, bütün əvvəlki qətnamələrlə çox ciddi bir fərqi var bu qətnamənin. Bu qətnamədə açıq, ultimativ sanksiya çağırışı var. Birinci dəfədir ki, Avropa Parlamenti Avropa Komissiyasından tələb edir ki, Qlobal sanksiya aktına uyğun olaraq Azərbaycanda insanları, müxalifətçiləri, hüquq müdafiəçilərini, ictimai fəalları, digər siyasi məhbusları şərləyib həbs eləyən, onları qanunsuz azadlıqdan məhrum eləyən, onların hüquqlarını pozan, onlara işgəncə verən vəzifəli şəxslərə konkret ünvanlı sanksiyalar tətbiq olunsun. Bəli, bu Avropa Komissiyasına, yəni Avropanın hökumətinə konkret tapşırıq idi ki, artıq bir daha bizim üzərimizə gəlməyin, sizə kartblanş verilir ki, Azərbaycanda insan hüquqlarını pozan vəzifəli şəxslərə qarşı ünvanlı sanksiyalar tətbiq edin. Bax, bu yeni mərhələdir. Yəni, indiyə qədər o çağırışlar var idi, narahatıq bəyanatları var idi, ümumi, belə deyək, arxasında sanksiya olmayan çağırışlar var idi. Amma birinci dəfədir ki, Avropa Parlamenti artıq sanksiya dili ilə danışmağa başladı Azərbaycan hakimiyyəti ilə. Həm də bu qətnaməni ona görə fundamental, ölkədə köklü demokratik dəyişikliklərə çağırış kimi qiymətləndirirəm ki, bu qətnamə ətraflı bir müzakirələrin nəticəsində meydana gəlir. O müzakirələrdə çıxış edən Avropa parlamentarilər, ümid edirəm ki, tapıb baxmısınız, bilmirəm, YouTube kanallarında bu barədə göstərilib, yoxsa yox, Azərbaycan dilli bizim auditoriyaya çox yaxşı olardı. Azərbaycan dilli auditoriyanın xəbəri olsun bu müzakirələrdən. Avropa parlamentariləri çox sərt bir dil ilə Azərbaycan hakimiyyətini tənqid ediblər. Birbaşa Azərbaycandakı avtoritar, kleptokratik rejimi hədəf götürüblər. Birbaşa bu rejimin Azərbaycan xalqının fundamental hüquq və azadlıqlarına əl qoyduğunu açıq ifadə ediblər və çox açıq şəkildə ifadə ediblər ki, Azərbaycan hakimiyyətinin ümidi var ki, gözləntisi var ki, Azərbaycanla Avropa Birliyinin müəyyən iqtisadi əlaqələri var, o cümlədən enerji ilə bağlı
Azərbaycanla Avropa Birliği'nin arasında müəyyən bir işbirliği var. Konkret ifade eləsək, Azərbaycan hakimiyyətinin o tez-tez suistifadə edib dediyim Avropanın enerji təhlükəsizliyində Azərbaycanın rolu var. Çox açıq bunu ifadə edirlər ki, Azərbaycan hakimiyyəti daha buna ümid etməsin. Əksinə, Avropa parlamentarları Avropa Komissiyasından tələb edirlər ki, belə davam eləyəcəyi halda Azərbaycanla iqtisadi əlaqələr də kəsin. Hətta bura qədər açıq çıxışlar var. Yəni, ritorikanın sərtliyi göz qabağındadır. Və yeri gəlmişkən, burada Azərbaycanda müəyyən deməli təbəqə adamlar vardı. Mən xatırlayıram, xüsusən əvvəlki illərdə belə bir tezis populyar idi. Bəzi adamlar hökumətə yarınmaqdan ötürü və bizə qarşı bu əks təbliğat xoruna qoşulmaqdan ötürü belə bir argumentdən istifadə edirlər ki, Azərbaycan müxalifəti çox radikaldır, çox sərt dillə tənqid edir hökuməti, bizi nəzərdə tuturlar. Valla biz heç vaxt radikal olmamışıq, heç zaman belə deyək, dinc olmayan bir vasitədən istifadə eləməmişik. Radikallıq qeyri-dinc vasitələrdən istifadəni nəzərdə tutur. Amma biz prinsipial mövqe bildirmişik və indi həmin adamlara müraciət edirəm ki, baxın görün həmin o demokratiyanın beşiyi sayılan Avropada parlamentarilər Azərbaycan hakimiyyəti haqqında necə sərt danışırlar. Eynən bizim ritorikanı, bəziləri hətta bizdən də sərt ritorikanı seçirlər, yoxsa yox. Deməli ki, həqiqətin elə bir adı var. Həqiqəti deyəndə olduğu kimi demək lazımdır. Ona bəzək-düzək vermək lazım deyil. Və biz bu gün şahid oluruq ki, Avropalı siyasətçilər Azərbaycandakı rejimlə bağlı artıq həqiqətləri dilə gətirirlər. Onun korrupsiyasını, onun Azərbaycan sərvətlərini talan etməsini, Azərbaycandan milyardlarla pulların oğurlanıb aparıb ofşorlara daşınmasını, Azərbaycanda insanların açıq-aşkar şərlənərək həbs edilməsini, onlara qarşı zor tətbiq edilməsini, işgəncə verilməsini, bunun hamısının dövlət səviyyəsində edilməsini açıq ifadə edirlər. Bax, bütün bu onu göstərir ki, əlbəttə bu Avropa parlamentində artıq bir siyasi iradədən xəbər verir. Bu qətnamə həm də ona görə o fundamental dəyişikliklərə çağırış kimi qiymətləndirilməlidir ki, baxın, eyni sessiyada Avropa parlamenti Beynəlxalq Cinayət Məhkəməsinə müraciət etdi ki, Lukaşenko'nun da həbsinə order ver. Yəni, Lukaşenko dünyanın əsas belə deyə, diktatorlarından biri, İlham Əliyevin də yaxın dostu, Putinin digər yaxın dostu olan Lukaşenko'nun həbsinə artıq order verilməsi ilə bağlı Beynəlxalq Cinayət Məhkəməsinə bu parlament, Avropa Birliyinin parlamenti müraciət göndərdi. Əlbəttə ki, bu Beynəlxalq Cinayət Məhkəməsi müstəqil qərarını çıxardır. Amma bu, onu nümayiş etdirir ki, artıq bu Avropa siyasi coğrafiyasında, Avropa Birliyinin parlamentarlərin arasında bu avtoritar rejimlərə, bu diktaturalara tamamilə bir qeyri-tolerant münasibət formalaşıb. Onlar Putini də yaxşı tanıyırlar, Putinin dostlarını da yaxşı tanıyırlar. Bütün dünyada, xüsusilə də Avropa coğrafiyasında öz xalqlarına zülm eləyən avtoritar rejimləri də yaxşı tanıyırlar və onlara qarşı sərt münasibət ortaya qoyulmağını istəyirlər. Və nəhayət, bu qətnamə nəyə görə önəmlidir və nəyə görə məhz Avropanın ümumi vahid fikrini ifadə edir? Çünki bu səsvermədə iştirak edən 600 nəfərə yaxın Avropa parlamentarisindən 94%-i birbaşa lehinə səs verməklə bu Azərbaycan hakimiyyətinin qarşısında ultimativ tələbləri irəli sürdü. 94%-i. Daha 5% bir tərəf qaldı. Yalnız 1%. Bütün Avropa coğrafiyasında yalnız 1%. Hər 100 deputatdan biri, onları da biz təqribən tanıyırıq. Macaristanın nümayəndəsidir, bəzi başqa deməli Azərbaycan rejimi ilə əlaqəli olan adam var. Cəmi 6 adam, bütün Avropadan. Bütün Avropadan cəmi 6 nəfər deməli deputat tapıldı ki, onlar Azərbaycan hakimiyyətini müdafiə edilər. Azərbaycan hakimiyyətinin qarşısına tələ bir əli türən qətnaməyə səs vermədilər. Onun əleyhinə səs verdilər. Deməli, bu yeşdil bir mövqeydir. Bax, bunu xüsusilə nəyə görə mən vurğulamaq istəyirəm? Çünki Azərbaycan hakimiyyəti və onun o yandaşları var, o bir qarın yeməkdən ötürü özünü deməli bu çox əcaib bir rola məhkum eləmiş qələm əhli var. Mən bilmirəm onları necə adlandırır. Hökumətin istədiyi hər şeyə don geyindirirlər, mal alıyırlar, hər şeyi hökumətin xeyrinə deməli izah eləməyə çalışırlar və onlar çalışırlar ki, güya
Avropada nə baş verirsə Azərbaycan hakimiyyətinin əleyhinə, Azərbaycan əleyhinə heç nə baş vermir orada. Azərbaycan hakimiyyətinin əleyhinə baş verənləri orada bir sıra konkret olaraq Ermənistanla yaxşı münasibəti olan dövlətlərlə bağlasınlar, Fransanın işi elan eləsinlər, başqa deməli Ermənistanla xüsusi dostluğu olan dövlətlərin işi elan eləsinlər. Xeyr, əziz həmvətənlər, ona görə mən bunu vurğuluyuram ki, demək olar ki, Avropa parlamentində bu qədər böyük Avropanı birləşdirən parlamentdə 94% deputatlar Azərbaycan hakimiyyətinin qarşısında yekdil mövqe qoydular ki, bütün siyasi məhbusları azad eləməlisən. Və yeri gəlmişkən, bu siyasi məhbusla bağlı Azərbaycan hökuməti ki, güya öz aləmində dünyanı aldadırdı, o məsələyə də nöqtə qoydu. Ay, Azərbaycanda siyasi məhbus yox imiş. Necə yəni yox imiş? Artıq qitənin ən mötəbər parlamentində 200 nəfərdən artıq məhbusun olması öz əksini tapdı. Hə, yeri gəlmişkən, burada bir önəmli məqam da var. Azərbaycan hakimiyyəti xüsusilə son bir ildə, deməli, İranla münasibətlərin gərginliyi fonunda çoxlu sayda inanclı insanları qanunsuz olaraq şərləyərək həbs edib. Onların çoxsu narkotika ilə şərləniblər və xeylisi Müsəlman Birliyi Hərəkatının fəallarıdır. Heç ümumi ictimai siyasi hərəkatda olmayan adamlar da var. Bəlkə hansılarsa var ki, İranla xüsusi bir münasibəti də olub. O da ola bilər. Amma bu insanlar qapalı şəraitdə və əksəriyyəti şərləmə ilə həbs olunublar. Və biz həmin adamları müdafiə eləyəndə hökumətin həmin o tör-töküntüləri bəzən bizim üzərimizə gəlirdilər ki, siz güya İranın adamlarını müdafiə edirsiniz. İndi gördünüzmü, əziz həmvətənlər? Avropa Birliyinin parlamenti həmin o adamların hamısını siyasi məhbus sayır. Və yeri gəlmişkən, həmin bizim o inanclı bacı qardaşlarımız da başa düşməlidirlər ki, onları bəzi İslam dövlətlərinin mərkəzlərindən aldatmağa çalışırlar. Azərbaycanın avrointeqrasiyasına mane olmaq üçün Azərbaycandakı bu inanclı insanlardan istifadə eləmək istəyirlər. Həmin o inanclı bacı qardaşlarımız da başa düşməlidir ki, baxın, onlar öz ritorikalarında bir çox hallarda anti-qərb mövqeyi ifadə eləsələr də, onları həbs eləyəndə, onlar şərlənib həbs olunanda, onları yenə həmin Avropa və ABŞ müdafiə edir. Onların siyasi məhbus olduğunu məhz həmin bax bu mütərəqqi dünya müdafiə edir. Və onlar qaçmağa fürsət olanda da həmin ölkələrə qaçırlar. Ona görə də nə ölkədən qaçın, nə ölkədə kimlərinsə istəyi ilə bu anti-Avropa təbliğatına kömək edin. Əksinə, Azərbaycanda hüquqi dövlət quraq, nə sizi əqidənizə görə, kiməsə simpatiyanıza və ya antipatiyanıza görə şərləyib həbs eləyən olmasın, nə ölkədən qaçmalı olun, nə həbs olunmalı olun. Ölkə olsun normal hüquq dövləti və Azərbaycan xalqı öz hakimiyyətini formalaşdırsın. Azərbaycan xalqının Avro-Atlantik inteqrasiyası bu ölkədə yaşayan bütün dinlərdən, məzhəblərdən olan insanların marağına uyğundur. Bütün etnik mənsubiyyətindən asılı olmayaraq hər kəsin marağına uyğundur. Bunu dərk eləmək lazımdır. Bu Rusiyanın, bu İranın, başqa deməli ölkələrin, avtoritar ölkələrin təbliğatına uymaq lazım deyil. Və nəhayət, Avropa Parlamentinin bu qətnaməsi Azərbaycan cəmiyyətinə, xüsusilə də demokratiya barədə düşünən, demokratiyanı anlayan kəsimə ciddi bir çağırış idi. Demək olar ki, bu Azərbaycan cəmiyyətində belə bir pessimist bir ovqat var ki, bəzi dairələrdə, əşi, bizi görmürlər, Avropa uzaq başı nə deyəcək, deyəcək ki, narahat olmuşuq, növbəti dəfə biz çox narahat olmuşuq və s. və ilaxır. Belə bir pessimist ovqatda olan insanlara sanki mesaj verildi ki, yox, elə deyil, görürük biz Azərbaycanda baş verənlər. Və əgər siz gerçəkdən də kütləvi mübarizə aparsanız, gerçəkdən də ölkənizdə xalq hakimiyyəti qurmaq istəsəniz, gerçəkdən də azadlıqlar, ədalət uğrunda meydanlarda olsanız, dinc mübarizə ilə ölkənizi dəyişmək fikrinə düşsəniz, o zaman biz Avropa ictimaiyyətini, dünya ictimaiyyətini arxanızda görəcəksiniz. Bax, bu həm də onun mesajıydı. Ona görə də mən hesab edirəm ki, hörmətli Qubad İbadoğlunun azadlığını tələb eləyən bu qətnamə, əlbəttə ki, bunun özü də çox önəmlidir. Amma tək bununla kifayətlənmir, tək bununla məhdudlaşmır. Bütövlükdə Azərbaycana azadlıq tələb eləyir, bütövlükdə Azərbaycanda demokratiyanın önünün açılmasını tələb eləyir və bizim də üzərimizə düşən budur ki, xalq olaraq yeni mərhələnin yaxınlaşdığını hiss edək. Baxın, neçə müddətdir, əziz həmvətənlər, mən deyirəm ki, dünya dəyişəcək. Həmin bax o Ukrayna çöllərində onurğası qırılan Rusiya imperializmi sarsıldıqca,
bütün dünyadaki avtoritar rejimlerin esas himayedarı, qeyyumu olan Putin Rusiyası sarsıldıqca bütün o balaca avtoritar rejimler çökməyə, məğlubiyyətə məhkumdular. Və artıq Avropa Parlamentinin ritorikasını dəyişməsi Belarusdan da, Azərbaycandan da, başqa avtoritar rejimlerden də bir mənalı şəkildə demokratik dəyişim tələb etməsi onu göstərir ki, dünya bəli, sürətlə dəyişir. Bu dəyişən dünyada bizim üçün də yeni fürsətlər yaranır. Amma əlbəttə ki, bizim özümüzün mübarizəmiz olmadan avtomatik şəkildə Azərbaycanın problemləri həll ola bilməz. Gərək biz hamımız bu yeni fürsətlərdən ölkəmiz üçün istifadə etmək üçün özümüz də fədakar olaq.